Salamlar hər birinizi bu eventimizdə, ilk eventimizdə salamlayıram. Xoş gəldiniz hər biriniz bu Developer Student Club haqqında olan info session-a. Bugün mən Developer Student Club Bakı Mühəndisliyi üzrə Developer Student Club-ın lideri Kənan Yusubov və mənlə paralel Həmid Əsgərov co-lead və Elçin Yusubov, hansı ki Bakı Mühəndisliyi Universitetində Innovation Center Chief olaraq çalışır. Və həmçinin bizim hal-hazırda klubda faculty advisor kimi fəaliyyət göstərəcək. Və çox uzatmadan mən istəyirəm ki, prezentasiyamıza keçid edək. Okay, prezentasiyamız okay, görünür. Deməli, birinci ümumi Developer Student Club haqqında kiçik informasiya vermək istəyirəm ki, nədir? Developer Student Club Google tərəfindən hər il ərzində formalaşan, müəyyən bir rəhbərlərin seçilməsi ilə formalaşan, universitetlərin nəzdində fəaliyyət göstərən bir proqramçı tələbələr klubudur və bu klub əsas məqsədi universitetdə olan, istər yeni başlayan olsun, istər maraqlananlar olsun, istər yuxarı səviyyəli proqramçı tələbələr olsun, fərqlənmir. Yəni, bu tələbələri bir araya toplamaq, onlar arasında bir-birinə kommunikasiya yaratmaq, həmçinin müəyyən layihə üstündə işləmək, müəyyən tədbirlər keçirmək və əmin tələbələrin biliyinə müəyyən qatqılar qatmaq da əsas məqsəd bu Developer Student Club-larda. Və hal-hazırda, səhvələrimizə bu il ərzində 1200 və daha çox lead seçilib dünya üzrə, yəni təkcə Azərbaycan üzrə deyil. Azərbaycanda ilk dəfədir bu məsələ öz əksini tapır. Və bu il bizdə də bir neçə universitetdə, həmçin onların arasında Bakı Mühəndisliyi Universitetdə yer alır, bir neçə universitetdən lidlər seçilib, hər universitetdə bir lid olmaqla və onlar öz universitetlərində bu tələbə cəmiyyətlərini formalaşdırıb idarə etməlidirlər. Və bizim tələbə cəmiyyəti Bakı Mühəndisliyi Universitetindədir və siz bu Developer Student Club-lar haqqında daha ətraflı məlumat almaq istəyirsə, burada gördüyünüz linkdən istifadə edib məlumat ala bilərsiniz. Həmçinin növbəti ərəfələrdə, məsələn, gələn il yenidən siz də öz universitetinizdən apply edə bilərsiniz. Bu apply prosesi əslində burada yerləşdirdiyimiz linkdə də öz yerini tapır. Bu linkdə hər il ərzində, hər ildə bir dəfə olmaqla müəyyən form qoyulur və bu forumdan siz qeydiyyatdan keçirsiniz, daha sonra interview prosesindən keçirsiniz. Əgər uğurlu olarsa, siz öz universitetinizdə lead olaraq bir il ərzində fəaliyyət göstərirsiniz. Və əgər sizin indiyə qədər o universitetinizdə, əgər bu klublar varsa, siz artıq həmin klublara müraciət edib öz lead seçilməyinizi deyə və leadliyi özünüzə götürə bilərsiniz. Əgər ilk dəfədirsə bu proses baş verirsə universitetdə, o zaman siz universitetdən danışmalı və universitetdən razılıq aldıqdan sonra sizin klubu formalaşdırmalısınız. Və istəyərdim ki, bu student klublar haqqında kiçik bir video göstərək. Google tərəfindən hazırlanmış bir dəqiqəli bir videodur. Bu videonu istəyirdim sizlə paylaşım. Developer Student Clubs train thousands of student developers globally and work with their communities to solve real-life problems. Google selects amazing students from across the globe once a year to be a Developer Student Club lead and start a club on their campus. These leads believe knowledge is power and that technology can do extraordinary things for the world. They take on the responsibility to help students learn and empower these students to solve real problems around them. Join us in building a global community for students. Okay. Bu videoda da gördüğümüz kimi biz kiçik bir informasiya aldıq Developer Student Club-lar haqqında və videoda qeyd edildiyi kimi bu bir qlobal bir layihədir, yəni sırf Azərbaycandan ibarət deyil, müxtəlif komitədə və siz lead olar ki, müxtəlif komitələrdə, müxtəlif universitetlərdə, dünya üzrə olan universitetlərdə leadlərlə birbaşa əməkdaşlıq edə, onlarla əlaqə saxlaya, onların təcrübələrindən də yararlana bilərsiniz.
İndi keçək öz universitetimizdəki klub haqqında danışaq. Biz əvvəldə qeyd etdiyim kimi Bakı Mühəndisliyi Universitetində fəaliyyət göstərəcək bu klubumuz. Və bu klub bizdə hal-hazırda mövcud pandemiya şəraitinə görə müəyyən müddət onlayn fəaliyyət göstərə bilər, amma ümumilikdə əgər vəziyyət normallaşarsa, təbii ki, offline şəraitə keçiriləcək. Və biz, əgər biz siz də bizim klubun bir üzvü olmaq istəyirsə, bir bizim olan bizdə olan eventlərdən xəbərdar olmaq istəyirsə, bu halda siz bizim portaldan, qeydiyyatdan keçib join edərək bu asanlıqla bu prosesi edə bilərsiniz. Və link də aşağıda hal-hazırda görünür sizə, hansı link vasitəsilə daxil ola bilərsiniz. Bu linkə daxil olduqdan sonra siz müəyyən bir hesab yaratmalısınız Gmail accountu ilə. Və bundan sonra artıq siz join edə bilərsiniz və join elədikdən sonra siz artıq bizdə olan eventlər haqqında, hansı seminarlar olacaq, hansı TikTokslar olacaq, bunlar haqqında həmin linkdən məlumat ala bilərsiniz, hətta sizə notification şəklində də bildirişlər Gmail vasitəsilə gələcək. İndi istəyirəm biraz bizim timin strukturu haqqında danışım. Bu şəkildə gördüyümüz bizdə formalaşacaq olan timin quruluşu olacaq. Bu tim quruluşuna əsasən biz tələbələr arasından seçəcəyik və bu strukturda qurulmağa çalışacağıq. Decisive olaraq mən fəaliyyət göstərəcəm və Colid olaraq Səhmid Əskərov fəaliyyət göstərəcək. Bizim ümumi fəaliyyətimiz həmin tələbələrin digər komitlərlə əlaqələndirilməsi, onların idarə edilməsi və qlobal komitlərə çıxarılması və onların elədikləri işin, indi birazdan mən onun haqqında məlumat verəcəm, Solution Challenge haqqında. Həmin o proyektin, həmin o innovativ bir layihənin Google-a tanıdılması olacaq əsas öhdəliyimiz. Və bu yolda bizə həmsinin Faculty Advisor da kömək edəcək. Hansı ki, indi mən istəyirəm bu haqqında danışmaq üçün, bunun haqqında danışmaq üçün mən Elçin müəllimə söz verim. Elçin müəllim, zəhmət olmasa siz başlayırsınız. Salam axşamınız xeyir olsun. Salam. Salam, hər birinizi salamlayıram. Axşamınız xeyir olsun. Çox sağ olun dəvətiniz üçün. Mən bir daha öz adımdan da, Bakı Mühəndisliyi Universitetinin adından da mən öz salamlarımı çatdırıram bizim tamaşaçılarımıza, bizim Bakı Mühəndisliyi Universitetinin tələbələrinə. Və mən hesab edirəm ki, bu layihə ilk dəfə olduğu üçün ölkəmizdə və Bakı Mühəndisliyi Universitetində bu Kənan da xüsusi qeyd eləmək istəyirəm. Həmidən bərabər təşəkkür edirəm ki, bu proqrama qoşularaq və bu qoşularaq Bakı Mühəndisliyi Universitetində bunu seçim etdiniz. Yəni proqram rəhbəri olaraq mən təbrik edirəm. İnşallah bizim fəaliyyətimiz də uğurlu olmağını Allahdan diləyirəm və heç şübhəm yoxdur ki, biz bu proqramdan və daha belə deyək faydalı olacağıq və bərabər də bərabər, yəni hamımız bərabər bir gözəl bir iş çıxardacağıq. Mən istəyərdim ki, proqramın belə deyək, Faculty Advisor-ı nə iş görəcək? Faculty Advisor-ın əsas işi bizim universitetdə bütün texniki məsələlərdən tutmuş komandanın yığılmasına, onların bütün belə deyək, yerlə bağlı mən belə deyək, təlimlərin və sessiyaların təşkil edilməsinə dəstək olacaq. Və bununla bağlı biz Bakı Mühəndisliyi Universitetində bizim Google DCG komandası üçün, yəni belə deyək, proqramı üçün məxsus otaq ayrılmışdır və kompüter təchizatda təchiz olunmuşdur. Və inşallah da biz bu qısa zamanda da komanda yığımına başlayacaq inşallah. Komanda yığımla bağlı dostlarım, yəni Həmid və Kənan forma hazırlayıblar və bunun əsasında da biz komanda seçim edəcəyik. Hansı kateqoriyalar üzrə bizə lazım olacaq? Texnik, core team, yəni texniki. Bir də əsas köməkçi, onun marketing hissəsidir, tanıtım hissəsidir və eventlərin təşkil olmasına təmin edəcək uşaqlar olacaqdır. Yəni biz inşallah bərabər gözəl bir iş, gözəl bir ideyamı bir məhsula çevirməyə ümid edirəm. Və əlimizdən də gələcək, gələn edəcək ki, bu daha da gözəl olsun. Və
Bakı Mühendisliği Üniversiteti, necə ki bu günləri aparıcı universitet isə və onun bu layihə ilə də daha da uğurunu, daha da onun mövqeyini daha da möhkəmləndirəcəyik. Bu arada da mən Bakı Mühendisliği Üniversitetinə dəstəyə görə də istərdim elə başda bizim rektorumuz Professor Avar müəllimə də və beynəlxalq əlaqələr üzrə prorektor Manafəddin Məmnamazova da təşəkkür edirəm ki, bu işə böyük dəstək göstərdilər. Və bizim kolleginizə də təşəkkür edirəm ki, bu işə çox belə işıqlandırdılar və dəstəklədilər. Minnətdaram. İnşallah növbəti görüşümüzə bək. Buyurun Kənan. Çox sağ olun müəllim, ətraflı izahatınıza görə və həmçinin təşəkkürlərə mən də qatılıram. Havar müəllim və Mənafəddin müəllim həqiqətən bu layihənin formalaşmasında universitetdə mənə öz dəstəklərini həqiqətən əsirgəmədilər. Ona görə də mən də sizin kimi onlara təşəkkürümü bildirirəm. Və indi Elçin müəllim də dediyi kimi, yəni bizim faculty advisor məsələsini Elçin müəllim ətraflı izah elədi. Düşünürəm ki, artıq onun haqqında başqa bir şey deməyə ehtiyac yoxdur. Və istəyirəm növbəti bizim timin üzvləri haqqında məlumat verim. Hansı fəaliyyətlər olacaq, nə üçün qoşulacaqlar, ümumi bilgilər arasında biz nə eləmək istəyirik. Birinci non-technical timdən danışmaq istəyirəm. Adından da göründüyü kimi bu texniki yox, texnik olmayan timdir. Və bu tim üçün biz bir lead formalaşdıracaq, bir lead seçəcəyik. Hansı ki, bunu indi biz sessiyamızın sonuna yaxın biz bu forumu da qeyd edəcəyik. O forumda qeydiyyatdan keçən tələbələr arasından, təbii bunlar tələbə olmaya da bilər, ola bilər ki, artıq məzun oldular. Yəni, belə bir kriteriyamız yoxdur ki, sırf tələbə olmalıdır. Onlar arasından bir nəfəri biz lead olaraq seçəcəyik və bu texniki olmayan timə leadliyə edəcək. Və bu texniki olmayan team leadin əsas fəaliyyətləri ondan ibarətdir ki, bu ümumi bizim həm növbəti slaytda qeyd edəcəyim həm media, həm event management, eventlərin idarə edilməsi teaminin rəhbərliyini öz altına alacaq, yəni onların idarə etməsini, onların problemləri ilə bağlı hər hansı bir problem olarsa, hər hansı bir suallara yaranarsa və s. onların bizə ünvanlanması və yəni o problemlərin işıqlandırılmasında onlara kömək eləməlidir. Və bundan başqa həmin timlər məsələn hansısa bir event haqqında event formalaşdırdılar və bu event artıq publish olunmağa hazırdır və o event artıq keçirilə bilər. O halda bu event haqqında bizə ya co-lead ya da decision lead-ə məlumat verilməlidir və bundan sonra artıq event öz fəaliyyətinə başlayacaq. Və bu qeyd etdiyimiz lead-in tabeli altında iki tim olacaq. Biri bayaq qeyd etdiyim kimi, biri bunun event management timidir. Bu timlərin əsas məqsədi bundan ibarət olacaq ki, onlar community-nin, yəni bizə izləyən və bizdən nə isə gözləyən bir community-nin, tələbələrin istəklərinə uyğun olaraq müəyyən eventlərin təşkil olması, yəni onların istəyindən asılı olaraq eventləri təşkil etməlidirlər. Bundan başqa müəyyən developerlarla, speakerlarla, mentorlarla əlaqənin yaradılması, onlardan razılığın alınması, onların hansı mövzuda danışacaqları haqqında məlumatın alınması və s. bu kimi şeyləri event managerlar həyata keçirməli olacaqlar. Bundan başqa onlar həmçinin bizim bu speakerların hansı ki kənardan gələcəklər, bizim tələbələrə müəyyən məlumatlar verəcəklər. Bu speakerların istəklərinin həyata keçirilməsi, yəni onların da öz istəklərinin nəzərə alınmasında həyata keçirəcəklər. Bu leadin tabeli altında olan digər bir tim isə media tim olacaq. Media tim də əslində bildiyimiz şeylərdir. Burada ümumi fotoqrafiya, grafik dizayn biliklərin olması, SMM bilikləri və copywriting. Təbii bu hamısı bir adamda formalaşmalı deyil. Yəni bu müraciət edənlərə əsasən təyin olunacaq. Ola bilər bu ayrı-ayrı 4 adamda olsun, ola bilər hər hansı bir iki xüsusiyyət bir adamda da ola bilər. Yəni bu konkret olaraq bir adamda axtarmırıq bunları. Yəni bu media timin əsas işi bizim əgər bu pandemiya şəraiti bitərsə bizim fotoqrafiya işlərində köməkli edilməsi, posterlərimizin düzəldilməsi, bizim müəyyən eventlər üçün şəkillərin düzəldilməsi və s. bu kimi şeylərdə bizə qrafik dizaynla bağlı kömək lazım olacaq. Bundan başqa bizim sosial medianı idarə eləməyimiz üçün Facebook olsun, Twitter olsun, YouTube olsun və s. müxtəlif platformalarda bizim
səhifələrin, bizim kanalların idarə edilməsi üçün SMM xidmətləri də lazım olacaq və copywritingdə bizim postların yazılması, növbəti eventlarda hansı məlumatlar olacağı və ümumi bu kimi şeylərin bizim media səhifələrində paylaşılmasına həyata keçirəcəklər. İndi isə istəyərdim Solution Challenge haqqında məlumat verim. Bu Solution Challenge haqqında əvvəlcədən bunu qeyd edim ki, aşağıda görünəcək link vasitəsilə siz girib məlumat ala bilərsiniz ətraflı olaraq. Hansı ki, bu linkdə 2020-ci il üçün, yəni bundan əvvəlki olan Solution Challenge üçün məlumat yer alıb. Və ora diqqət etsəniz, bu Solution Challenge-da 10 komanda formalaşdırılıb müxtəlif universitetlərdən, müxtəlif ölkələrdən. Və ümumiyyətlə, bu Solution Challenge-in əsas məqsədi tələbə klublarının, hansı ki, proqramlaşdırılan tələbə klubları, bunlardan biri də bizdə qalarsa, o klublardakı olan tələbələrin bir araya gəlib, müəyyən bir lokal bir problemin, daha çox lokala daha çox üstünlüyü verilir, lokal bir problemin həlli üçün bir ideya tapması, bir innovativ həll tapmasıdır və burada ola bilər ki, Google Product istifadə eləsinlər də, istifadə eləməsinlər də. Yəni, bu onların tapdığı ideyadan nasıl ola bilər, amma istifadə etmək bir üstünlüyü təşkil edir və bu develop olunandan sonra, bizim bu produkt develop olunandan sonra bu produktlar Google-a təqdim olunur və əgər seçilərsə, yəni burada keçənlə nəzər salsaq, orada 10 komanda seçilib. Ola bilər, bəlkə də bu dəyişsin gələnlərində, yəni bu haqqda hələ ki dəqiq məlumat yoxdur. Məsələn, tutaq ki, biz ilk 10-luğa düşdüksə, artıq bizim öz məhsulumuzu təkcə Google-un daxil olaraq yox, həm də dünyaya tanıtmaq imkanımız da yaranacaq. Hansı ki, bizdə bir Solution Challenge Demo Day olacaq və bu Demo Day-də biz öz məhsulumuzu Google vasitəsilə dünyaya da tanıdacaq və Google-da bizim məhsulumuz featured olunacaq, yəni orada da tanıdılacaq. Bu, məncə, böyük bir üstünlük tələbələr üçün. Və bu Solution Challenge-a təbii biz bir il ərzində biz də qoşulmağa çalışacaq və buna görə də biz texniki tim formalaşdırmaq qərarına gəldik. Yəni, bu əsas hissələrdən biri də hansı ki, bizim timdə olacaq və bu timin bir lead-i olacaq, hansı ki, bu lead də eynən bayaq qeyd elədiyim kimi birazdan paylaşacağımız formda registrasiyadan keçən, qeydiyyatdan keçən tələbələr arasından seçilməklə formalaşacaq. Və bu lead-in də yenə də əsas məqsədi öz texniki timini, öz texniki komandasını idarə eləmək, onların problemlərinin həll olunmasına köməkli eləmək və həmin tələbələrin, həmin texniki timdə olan tələbələrin, oradakı memberların, üzvlərin bizlə əlaqə saxlaması və onların da workshoplarının, texniki eventlarının keçirilməsində yardımcı olmağa kömək eləməlidir. Və bundan başqa, həmin timdə, məsələn, bayaq qeyd edilmiş Solution Challenge üçün məsələn, bir proyekt üçün işləyirik, həmin proyektin də idarə edilməsi, o proyektdə nəzarət, o proyektdəki olan problemlərin həllində də bu lead bir rol oynayacaq, onun həllində həyata keçirilməlidir. Və bu texniki timə biz əsasən nəzərə tuturuq ki, müxtəlif sahələrdən olan tələbələr cəlb edək. Təbii, bu qeydiyyatdan keçən tələbələrdən asılı olacaq ki, hansı növ texniki komanda bizdə formalaşacaq. Yəni, ola bilər ki, müəyyən sahələrdən olmasın, ola bilər ki, hər sahədən olacaq. Yəni, burada biz müəyyən kriteriya qoymuruq ki, sırf bu sahənin developerları, bu sahədə olan tələbələr yer almalıdır. Və bir də bunu qeyd edək ki, sizin sırf bir neçə il iş təcrübənizin olması, bir neçə il hansısa bir proyektlərinizin olması, bir neçə il bir fəaliyyətinizin olması çox da məcburi deyil. Əgər sizin bir texnologiya haqqında məlumatınız varsa və bunun üzərində hal-hazırda çalışırsınızsa və real proyektdə işləmək istəyirsinizsə, bu da sizin üçün bir şansdır ki, hansı ki qoşulub burada öz fəaliyyətinizi göstərə bilərsiniz. Bu komandada olan üzvlər, yəni müxtəlif kateqoriyadan ola bilər, yəni burada front-end developer-dan, mobile developer-dan, back-end, AI developer-dan tutmuş müxtəlif növ development sahəsində olan insanlar ola bilər. Və biz Solution Challenge üçün təqdim edəcəyimiz proyekti komanda formalaşandan sonra ümumi ideya əsasında, ümumi razılaşma əsasında seçməyi planlaşdırırıq. Çünki bu daha məncə uyğun olar ki, biz komandanın fəaliyyətinə, komandanın gücü çatacaq bir proyektin işləməsi üçün bunu sonradan nəzərə alaq. Və qeyd edək ki, bizim bu
Formumuza hansı ki birazdan paylaşılacaq. Siz YouTube'da da, komentlərdə də bunu əldə edə biləcəksiniz və həmçinin səhifəmizdə də paylaşılacaq bu haqda məlumat və hansı ki bizim bəzi memberslar var ki, artıq qeydiyyatdan keçiblər. 50-yə yaxın members artıq keçib bizdə qeydiyyatdan platformamızda. Həmin platformadan da qeydiyyatdan keçən tələbələrə bu formu göndərəcəyik. Və o forma müraciət form müddəti 5 oktyabrə qədər qoydu. Deadline 5 oktyabrə qədərdir. Yəni 2 həftə artıq 2 həftəyə yaxın müddətdə vaxtınız var. Bu müddət ərzində həmin formu dolduraraq bizə müraciət edə bilərsiniz və bu müraciət bitdikdən sonra biz o tələbələrlə individual formada görüşlər təşkil edəcəyik, yəni bir interview prosesi təşkil edəcəyik. Yəni bu sırf ya texniki, ya texniki olmayan bir interview olmayacaq. Yəni, ümumi onların sadəcə biliklərindən agah olmaq üçün, onların istəklərindən, onların nəyə görə bu komandaya qoşulmaq istəklərini bilmək üçün onların individual görüş təşkil edəcək və bu görüş uğurlu keçərsə, yəni həqiqətən tələbənin istək və fəaliyyətini nəzərə alıb onun uyğun olduğunu görəriksə, bu zaman onu öz komandamızda yerləşdirməsini təmin edəcək. Və bugünkü sessiyamızda, informasiya sessiyamızda danışmaq istədiyimiz mövzu bu qədər idi. Və hər bir iştirak edən, izləyən tələbələri və izləyicilərə öz təşəkkürümü bildirirəm. Və əgər suallar varsa, hər hansı bir əlavə sual varsa, buyurub kommentlərdə bildirə bilərsiniz. Urfan, Kənan, mən istəyirəm bir şey əlavə eləmək istəyirəm. Buyurun, mənim, buyurun. Mən inşallah indi bizim tələbələrimiz indi bəziləri baxır, aktivliyinə də baxıram. Əgər hər hansı bir, yəni bunu da təkrarlayan yəqin ki, Facebook-da belə deyək də, offline şəkildə yüklənəcəkmi? Bəli, bəli, bu stream olandan sonra bəli, orada yüklənəcək avtomatik olaraq. Stream olandan sonra YouTube-da var, bilirəm. Amma mən məsləhət görərdim ki, Facebook üzərində də olsun, çünki bəzən bizim tələbələrimiz yəni baxma şansları olmayıb da, bilirəm ki, indi daha sonra baxma şansları olacaq. Yəni, azından bir sessiyamıza bir offline şəkildə, yəni Facebook Aplodiyyə üzərindən də baxa bilsinlər. Və həmin şəkildə bunu mən sizə tövsiyə edirəm. Mən tələbələrimizə aktiv olmağa səsləyirəm və mən hesab edirəm ki, bu təcrübə bizim indi belə deyək də, onların gələcək kariyera həyatlarında çox kömək olacaq. Yəni, buradakı aktivlik onların növbəti kariyera addımlarında və mən əl-əxsus da Google-un verə yaratdığı şəraitdən istifadə edib yəni yararlanmağa daha yaxşı olar. Mən yenə də səsləyirəm bizim tələbələrimizi. Mütləq bu proqrama qoşulsunlar, özlərini burada sınasınlar və həqiqətən də gələcəklərinə yatırım eləsin. Çünki bu bir fürsətdir. Çox gözəl bir fürsətdir. Və başda lead sən olaraq, yəni komanda rəhbəri sən olaraq mütləq şəkildə hər birini, hər bir tələbəmizi bu komandaya qoşulmağa dəvət edirəm. Çox faydalı olacaq. Mən sənə də təşəkkürümü bildirəm, Kənan. Minnətdaram, çox sağ ol. Bu proqrama qoşuldun və bizi də bu heyətə dəvət etdin. İnşallah Allah bizi utandırmasın. İnşallah gözəl bir işə imza ataq, yəni bir yeni bir produkt çıxardaq. Hər hansı bir sualınız olsa, istər maillə, istər telefon zənginindən də bizə müraciət edə bilərsiniz. Kənan indi e-mail adresləri qoyar, birbaşa da özü ola bilər, yəni mən də kömək edə bilərəm, fərq etməz. Hesab edirəm ki, sizin belə deyək, həm suallarınızı, həm bu proqram qoşulmağınızı gözləyirəm. Hamıza uğurlar arzulayıram. İnşallah bu pandemiya dövrü də inşallah bitər. Daha da böyük işlər görərik inşallah Allahın izniylə. Mən təşəkkür edirəm. Hamıya da xoş günlər, gözəl günlər diləyirəm. Məndə bu qədər. Çox sağ olun Elçin müəllim. İnşallah sizin dediyiniz kimi də bu məsələ nöqtəsindən layiqincə gələrik və eyni şəkildə mən də tələbələrə aktiv olmağı və bu məsələdən çəkinməməyi tövsiyə edirəm. Çünki mən özüm də bir tələbə olmuşam və tələbəlik dövründə bu kimi fəaliyyətlərin olması həqiqətən də böyük üstünlüyüdür. Yəni bizim dövrümüzdə düzdür, bizim dövrümüz çox da keçməyib, son 4-5 ilin
məsələsidir. Amma yenə də bizim vaxtımızda bu kimi şeylər hələ yox idi, çox yox idi və indi-indi artıq gəlməyə çalışır. Və ona görə də mən tələbələrə dəvət edərdim ki, aktiv olsunlar. Kamran bəy belə bir şey yazır, çox gözəl ideyadır, bu cür fəaliyyətlər çox olsa daha yaxşı olar. Çox heyif ki, xaricdəyim. Yoxsa böyük məmnuniyyətlə qatılardım, Almanya'dan salamlar. Kamran bəy, xaricdə olmağınız böyük bir problem törətmir əslində bizə. Remote olaraq da, əgər siz həqiqətən istəyirsinizsə buna qatılmağa, remote olaraq da qoşula bilərsiniz. Bizə hər hansı bir dəstəyinizi göstərmək üçün, bizim komandada iştirak eləmək üçün. Yəni, bu heç də bir problem deyil. Və tələbələr, siz də aktiv olmağa çalışıram. İnşallah komanda formalaşdıqdan sonra yenidən sizlərlə bir görüş təşkil edəcəyik və həmin tələbələr, seçilən tələbələr arasında tez-tez izlaslarımız olacaq və növbəti həftələr ərzində biz müəyyən sessiyalar müxtəlif speakerlarla, istər texniki sahədə, istər digər sahələrdə də ola bilər, müəyyən speakerlarla sessiyalar təşkil edəcəyik yenə də. Ona görə də sizi səhifəmizi izləməyə və yenilərdən agah olmağa dəvət edirəm. Bu qədər. Düşünürəm ki, əlavə sual yoxdur. O zaman sessiyanı sonlandırmağa başlayayım. Hər birinizə uğurlar arzulayıram. Növbəti sessiyalarda görüşmək ümidi ilə hələlik. Hələlik, sağ ol.